Ha, özünü təqdim elə. Özüm Əlfənalı kənd sakini, Nəcəhov Babək. Ha, nədir sizin problem? Problem qardaş, görürsən də, bura bizim otlaq sahələrimizdir. Qışlaq yatalım. Qışlaq. Gəldilər buranı bir il dövlətin pulun yeməyin dərdindən. Güya pambıq, burada pambıq bitər. Bir dənə yerli adamdan soruşmadılar ki, burada pambıq bitər bitməz. Gəldilər dövlətin pulu, milyonlarla pulu yer, səbdi yalandan buranı kümə elədilər, suyu vurdular, yolunu bitirdilər, çıxdılar. Getirdilər. Kim satıb bu yerləri? Qoyunlar qal. Bu yerləri kim satıb? O da o, nədir o, William'ın mavini var idi. Pişpişə deyirdilər adına, Zahidov. Zahidov. William, cənab prezident, görürsən də bunların gördüyü işi, sənin zülümlə, o qaz dövlətin o neft büdcəsindən gələn pulları bunların burnundan gəlsin. Verirsən ki, gedin iş görün, kənd təsərrüfatını qaldırın. Onlar gətirir, nə var o, burda daha bak, bu yolğunu bitirib, nə qoydular heyvanımız o taraf. Ay kişi, sən onu demək hələ, sən onu deyən ki, tək bura deyilir. Kürdəmir asfaltından tutmuş, düz gedir Sarısu kanalı deyilən yer var, böyük Sarısu kanalı, Ağgölə gedən böyük bir kanal. Düz ora kimi gedir, bax, ora kimi bu yerləri belə bərbat günə qoyurlar. Bir metr heyvan keçdi, ora sənin döyür, canavar götürüb gedir, çaqqal götürüb gedir.